az miqdarda verir, su kirli gəlir, çəkilidir, içməyə yaramır. Bununla bağlı Artsan dərəsinə, Şəmkiran suvarma sistemləri dərəsinə və bütün aidiyyət orqanlara hər yerə şikayət məktubu ünvanlasaq da heç bir nəticəsi olmuyor. Kanalımıza müraciət edən Şəmkir sakini Şükür İsmailov bildirir ki, onları suyla təmin edən su artizan quyusu suyu az miqdarda verir və nəticədə 150 evin və əkin sahəsinin suya olan tələbatını ödənir. Üstəlik isə su çirkli gəlir. Vətəndaş deyir ki, məsələ ilə bağlı aidiyyət qurumlara məlumat versə də, oradan düzələcək deyilib, lakin indiyədək nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyət qurumlara müraciət edərək, məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Elən sizin kanalına rahat edən Şəmkiran Cüsplah kənd sakini İsmailov Fikir Rasim oldu. Gördüyünüz kimi bizim Artsan quyusu, su Artsan quyusu suyu çox az miqdarda verir. Bu bakı da görürsünüz. Burada 150-dən çox içməyə sudan istifadə edən ev var. 30-40 hektara yaxın əkin sahəsi var. O artısan da suyu çox az miqdarda verir, su kirli gəlir, çəkilidir, içməyə yaramır. Bununla bağlı artısan dərəsinə, Şəmkiran suvarma sistemləri dərəsinə və bütün aidiyyət orqanlara hər yerə şikayət məktubu ünvanlasaq da heç bir nəticəsi olmuyor. Maraqlanan belə olmuyor. Meliorasiya Nazirliyi bu məsələyə soyuq yanaşır. Heç bir maraqlanmır, heç bir tədbir görmür. Meliorasiya Nazirliyinin heç birisində deyir ki, camaat burada əkin əkə bilmir, dolana bilmir. Sustan qırılır, heç maraqlı da deyil. Gör Azərbaycan xalqı bizim sakinlərindən gündə yaşayır ki, heyvan içməyən suyu bizə içirdirlər. Su elə aroy gəlir, bulanır, çikli, əkin əkə bilmirik, onun payı olub 45 manat, 46 manat, özümüzün yerimiz var, taxıl əkərik, onu eləyərik. Amma çox təəssüflər olsun ki, bunu heç birini eləyə bilmirik. Niyə? Meliorasiya Nazirliyinin səhlənkarlığı nəticəsində. Şəmkir rayon suvarma sistemlərinin yeni təyin olmuş müdürü Tahir müəllim söz verdi ki, ən gecə bir ay içində sizin quyuda təmir işləri aparılacaq, cari təmir planına salınıb. Tenderdə şirkətlər uzan kimi çağıracaq, yenə də bunlar özünü doğrultmadı, yenə yalancı vədlər oldu. Cəhamat qalıb, kənd sakinləri qalıb belə, əkin əkə bilmir. Sakinlər əkinlə dolanan adamdır, indi su yoxdur. Əkin əksən suvarmaq mümkündür, qalır orada.